açtım. Derden eden size baştan sizinle görüşe geldim. Bir kuş olup kanat açtım, gönçeydim çiçek açtım. Derden eden size baştan sizinle görüşe geldim. Çok teşekkür ederim, çok sağ olun. Minnettarım kohumlara. Ata tarafından tebriklere koşulan bütün kohumlara teşekkür ederim, sağ olun. İndi ise ben beyimizin iş yoldaşlarını buraya davet edeceğim. Ondan sonra ana tarafın kohumlar sağlıklarını kayıt edeceğiz. Beyin iş yoldaşlarından sahip Abdullah, Hüseyin, Ceyhun, Ramazan, Xəlil, həmçinin Seymur, Arif, bir de Ramazan. Burada hem beyin iş yoldaşlarıdır. Maga. (Gülüyor)
həm bəyin iş yoldaşları, həm də sinif yoldaşları. Əgər buradadırlarsa, sinif yoldaşları da buyursunlar. Bir yerdə bu sağlığı qeyd edirik. Biz Maqa, buyur. Sahibin bugün ad günüdür. Bak bu kardeşim bugün ad günüdür. Bir onu alkışlayalım biz. Eşk olsun. Sahip. Gel kardeş bura. Bak Mots aday. Elnur da gelsin yakına, Elnur. Bak, hem de bu kardeşimizin ad günüdür bugün. Bir onu da alkışlayın. Allah can sağlığı versin. Çoxlu çoxlu ad günleri qeyd eləyəsiniz. Samir Vaz, təbrik olsun. Başatan Dubayqi. Fərad. Xoşbəyi. Allah beş pişən qoyacaq ən bəyi. Səmin Vaz, təbrik olsun. Xoşbəxti vəyi. Yarabin qurmuş oğlayasız bu xar vəyi. Sahib, cəhəz xod uraq günü bu vəz. Mungu təbrik olsun. Yarabin çam qoyan ad günü bəkisi Allah çox uzaq gəyi. Ədə vəz, mungu təbrik olsun. Ağız. Yarabin rəkəm uraq vəyi. Yarabin ən ad günü çəşkini çoxsak vəyi. Samir, təbrik olsun Murad. Xoşbəxt vəyi. Elnur. Samir, təbrik olsun. Ağız xoşan uçalı ki. Ha, Sayı Mugu, təbrik olsun. Təbrik olsun, xoşbəxt vəyi yarabin. Ramazan. Sami. Təbrik olsun Əra. Xoşbəxt vəyi. Hə, işgüzar qardaşlarımıza eşq olsun. Asta-asta musiqilərdən. Dilim çiğ, umri çalır, himi gedi ha, himi yaktı, asir havu, ulu hancılı. Dilim çiğ, umri çalır, himi gedi ha, himi yaktı, asir havu, ulu hancılı. Mon khal khadosa bu go karak sa sara kolya Sağ
دایی منکم خد و سر بوگا کرک ستارا کل یا Thank you.
Ha, kohumlar gözlüyor. Thank you.
ها بلاليكلا هركسا من نطالهمسا بالدرك Çok teşekkür ederim size. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Allah razı olsun. Allah razı olsun. Xahiş edirəm. Xahiş edirəm artıq dərəcədə. Keçirin növbət sağlığa. Ana tərəfdən bibilərdən rəhmətlik Nəzmiyyət bibinin evladlarından Şəmsəddin Şirin Şəfiqə xanım. Cəvahil bibinin evladlarından Elman Telman Mehman Ayşə xanım. Ana xalası Şayma xalanın evladlarından rəhmətlik İsmailın əlinin ailə üzvləri Arzu və bir də ki Reyhan xanım. Fadima xalanın evladlarından Mehriban Şamil Aydın Reyhan Gülnarə xanım. Cənnət xalanın Xəlil dayının evladlarından Rəfail Səyid Arif Baba Adilə xanım. Ana tərəfin bütün qohumları. Hazırlaşır qonşular. Sonra da təzə qohumlar. Var mı bu qohumlar? Ana tərəfin qohumları buradadır mı? Musiqi. Ana qohumları üçün gözəl bir musiqi. Soy
Потому что я люблю И мои любви спешны И судьба ко мне спешна Потому что я люблю Сыхнет, как пятисная Улыбность из некра станет Потому что я люблю И мои любви спешны И судьба ко мне спешна Потому что я люблю ای اندو قصه بیگانه کردن در سخی دوله Sağ olun. He, indi gəlin indi qonşuları bura dəvət eləyək. Qonşulardan Yusubov Şamilin ailəsi, Xutrayev Əhmədov, Məhəmmədin ailəsi, Herdayev Nərman, Daylaxov Ramazan, Şamsuddinin ailəsi və onların şəxsində bütün digər qonşular, bütün qonşular. Aleykum. Emel Bertin, Betim Rohil Beri. Yarabin Samir, tebrik ki uşun, hoşbakt duvegi. Ahab Rosni bitan aliyatı çövegi. Samir, Allah'ız hoşbakt huruymuş. İyi o ediniz, gözümüz aydın olsun bir şeyine. Yarabin Mucaz Azahmat Adadık onu koygi. Çöyle ahırı bir eti var. Nəvə nəticəli reqi, Rostucan nümunəvi ailəsi reqi, ya Rabbin. Mucuqsa, mucuq bağıtı niyət, fəxrubuz alas qismatı vəqi. Bərçin pararu, bərçin nəhəqəqi, hudbu ən nəhəqəqi. Verin sağ ol. Təbrik Ruşun, xoşbəxtə reqi. Ay, oy.
sağ ol bakalla. Adil Məlim o nədir? Təbii ki, hoşun xoşbəxt veyiqi. Ya Allah, hazır olsa birinci, axıncı beygi ya, rəqəri. Həmişə ruh xil beygi hazır olsa. Samir, yor ki, çiçirə bir sənə reyiqi. Tək bir sənə, dur bir çiçirə bir sənə reyiqi. Çiçirə bir sənə reyiqi. Thank you.
آقا. Bak, he, qonşular, qohumlar, dostlar. Bu kişinin evladı mən keçən toyumuzda da qeyd eləmişdim. Hər biçimizdir, vətənə xidmət eləyir. Həm də ki, Qarabağ savaşının iştirakçısıdır, qazimizdir. Allah qorusun, Allah onun şəxsində bütün qazilərimizə can sağlığı versin. Bir daha şəhidlərimizə rəhmət diləyirik. Savaşçılarımıza eşq olsun. Özü burada yoxdur, Elmir qardaşın. Hə, gəlmək istəyib, amma mümkün olmayıb. Hər bir şey belədir ki, yəni, istədiyinin əksini olaraq, vətən səndən nə istəyirsə, onu eləməlisən. Çünki bu, hər birimizin vətən borcumuzdur. Hərbiçilərimizə xülasa, eşq olsun. Elmir qardaşın şərəfinə bir dənə musiqi səsləndirəcək burada. Hamı rəqs eləyəcək. Hala
Komşular yeter mi? Samir bəy, bu qardaş sizi rəqsə dəvət edir. Meydanı biraz genişləndirin, xahiş edirik.
Ha, yaxşı. Təşəkkür edirik sizə. Xəlilcə, sağ ol. Vatan, sağ ol. Bu qardaşın çox əziyyəti var, çox zəhməti var. Allah zəhmətinizi itirməsin, qardaş. Növbəti sualı bizim bəyimizin bir dənə sifarişi, bir dənə xahişi olmuşdu. Bəyin bir xahişi olmuşdu. Eləmi? Onda təzə qohumlar buyuracaq. Təzə qohumların nümayəndəsi, təzə qohumların axsaqqalı yaxınlaşsın bizə. Salam, axşamınız xeyir, hörmətli məclis əhli. Mən təzə qohumlar adından, Elşən ata, Tahirə ananın adından valideynlərə göz aydınlığı verirəm. Samir bəyimizi, Cəmilə qızımızı təbrik edirəm. Onlara uzun ömür, can sağlığı, xoşbəxt həyat, ailə səadəti arzulayıram. Təzə qohumlardan bir alqış gəlsin mi? Var ol. Yaxşı, indi qız evindən gələn qohumların şərəfinə gözəl, qəşəm musiqilər xahiş eləyir ev sahibi. Ev sahibi adından hər birimiz xahiş eləyirik. Təzə qohumlar rəqs eləyərkən hə, təzə qohumlar rəqs eləyəcək. Thank you.
هي بی خیزه رکول صداق قاهه چو اشکال هدوخ منو گوره بدی ازه بگه چو سیبین عدای صافی عدای هکم زدیق مت عدینای بق عدینای ده عدینای هدادا نای عدینای سیبین عدای صافی عدای هکم زدیق مت عدینای بق عدینای ده عدینای هدادا نای عدینای We'll be right back.
اولاد بو سیزه محج خلا یانده ایچ امادینا دو چون کلن چین از که در چو چیزه بس میره کادر دیک از خل خیلی دو چون کلن چین از که در چو چیزه بس میره کادر دیک از خل خیلی مدین مدین امتصی گوموندی مدین مدین ابخی گوموندی مدین مدین اهودی کنو یچکو مدین مدین جیمی گیده خوا مدین مدین امتصی گوموندی مدین مدین ابخی گوموندی مدین مدین اهودی کنو یچکو مدین مدین جیمی گیده خوا دون سلو دون سگوارو سلازون سلانی امیر خانیگی رمه یچ سخوانگی منی هلا هلا یچ لالو خدی منو گلو بطیا رمه یچ سخوانگی منی هلا هلا یچ لالو خدی منو گلو بطیا کلی دون روگن کلی دون روگن کری دیر بوش آنا چعنا بیدا رمه هی رمه هی صدق رمه هی هدی دانو دیره که کلی دن روگه کلی دن روگه کری دیره بای خانم شعر لبیلا رما هی صدیق رما هی هدی دانو دیره رب عق
yoxlu əmalı xisarab Qibil imini qoçarab Şana axili zamana Dünan aklım bozdu yim Baha çifli bir çönüm Vatı yaxşı yadıq ırab Seyyar ehtacım qubu Vay zamana zamana Acaibam zamana Vay zamana zamana Bunu bana yer zamana Vay zamana zamana Acaibam zamana Vay zamana zamana Bunu bana yer zamana Teşekkürler. Samir Bey, sağ olun. Teşekkürler. Samir Bey. Artık buradan yavaş yavaş bəy gəlini yola salmalıyıq. Hələlik bura buyurun. Xanımınla bir yerdə bura buyurun. Üç deyəndə gəlin xanım məhəbbət çələngini ötürür subaylara. Bir. Biraz ehtiyatlı. Biraz. Belə olsa biz üç deməyəcəyik. Biraz ehtiyatlı. Bir. İki. Üç. Hə, yol verin bəy gəlinə. Allah sizi xoşbəxt eləsin.